علي فصاحة علي بلاغة علي كرامة مولا. Ehtiyat namazı. Ehtiyat namazı vacib olan bir kəs namazın salamından sonra dərhal ehtiyat namazı niyyəti edib təkbir deməli, həmdi oxuyub rükû və səcdəni etməlidir. Əgər bir rəkət ehtiyat namazı vacibdirsə, iki səcdədən sonra təşəhhüdü oxumalı, salamları deməlidir. İki rəkət ehtiyat namazı vacibdirsə, iki səcdədən sonra bir rəkətdə əvvəlki kimi qılıb, sonra təşəhhüdü və salamları deməlidir. Ehtiyat namazının surəsi və qunutu yoxdur və ahəstə qılınmalıdır. Niyyəti də dildə deyilməməlidir. Ehtiyat vacib budur ki, Bismillahı da ahəstə deyilsin. Əgər ehtiyat namazını qılmamışdan qabaq qıldığı namazın səhih olduğunu başa düşsə, ehtiyat namazı qılması, əgər ehtiyat namazı əsnasında başa düşsə, onu tamamlaması lazım deyil. Əgər ehtiyat namazı qılmamışdan qabaq namazının rəkətinin az olduğunu başa düşsə, bu halda namazı batil edən işlərdən görməyibsə, qılmadıqlarını qılmalı, yersiz salam dediyinə görə iki səcdəyi səhv etməlidir. Amma namazı batil edən işlərdən görübsə, məsələn, arxasını qibləyə çeviribsə, namazı yenidən qılmalıdır. Əgər ehtiyat namazından sonra namazının kəsirinin ehtiyat namazı qədər olduğunu bilsə, məsələn, 3 ilə 4 arasında şək edib bir rəkət ehtiyat namazı qılsa və sonradan namazını 3 rəkət qıldığını başa düşsə, namazı səhihdir. Əgər ehtiyat namazını qıldıqdan sonra namazının kəsirinin ehtiyat namazından az olduğunu bilsə, məsələn, 2 ilə 4 arasında şək edib 2 rəkət ehtiyat namazı qılsa və sonra namazı 3 rəkət qıldığını bilsə, ehtiyat vacibə görə namazın kəsirini, əgər namazın surətini pozan bir iş görməyibsə, namaza müttəsil etməli, namazı da yenidən qılmalıdır. Əgər ehtiyat namazı qılandan sonra namazın kəsirinin ehtiyat namazından artıq olduğunu bilsə, məsələn, 3 ilə 4 rəkət arasındakı şəkdə bir rəkət ehtiyat namazı qılıb, sonradan namazının 2 rəkət qıldığını bilsə, bu halda ehtiyat namazından sonra namazı batil edən işlərdən görmüş olsa, məsələn, arxası qibləyə düşmüş olsa, namazı yenidən qılmalıdır. Yox, əgər namazı batil edən işlərdən görməyibsə, namazın 2 rəkət kəsirini yerinə getirməli, namazın özünü də yenidən qılmalıdır. Əgər 2, 3, 4 arasında şək edib 2 rəkət ayaq üstə ehtiyat namazı qılandan sonra namazı 2 rəkət qıldığını başa düşsə, 2 rəkət oturan halda ehtiyat namazı qılması lazım deyil. Əgər 3 ilə 4 arasında şək etsə və oturan halda 2 rəkət, yaxud 1 rəkət ayaq üstə ehtiyat namazı qılan vaxt 3 rəkət qıldığı məlum olsa, ehtiyat namazını qurtarmalıdır. Namazı da səhihdir. 2, 3, 4 rəkət arasında şək etsə və 2 rəkət ayaq üstə ehtiyat namazı qılan vaxt 2-ci rəkətin rükusuna getməzdən qabaq namazı 3 rəkət qıldığını bilsə, oturub ehtiyat namazını 1 rəkətlə tamamlamalı, ehtiyat vacibə görə namazını da yenidən qılmalıdır. Əgər ehtiyat namazı əsnasında namazın kəsirinin ehtiyat namazından az yaxud çox olduğunu başa düşsə, bu halda ehtiyat namazını namazın kəsirinə müvafiq tamam edə bilməsə, onu pozub namazının kəsirini yerinə yetirməlidir. Ehtiyat vacibə görə namazı da yenidən qılmalıdır. Məsələn, əgər 3 ilə 4 arasındakı şəkdə 2 rəkət oturan halda ehtiyat namazı qılan vaxt namazını 2 rəkət qıldığını başa düşsə, 2 rəkət oturan haldakı namaz 2 rəkət ayaq üstə olan namaz hesab edilə bilmədiyinə görə, oturan halda ehtiyat namazını boşlayıb 2 rəkət namazının kəsirini qılmalıdır. Ehtiyatən namazını da yenidən qılmalıdır. Əgər vacib olan ehtiyat namazını yerinə yetirib yetirməməsində şək getsə, bu halda namazın vaxtı keçibsə, öz şəkkinə ehtina etməməlidir. Amma əgər vaxtı olsa, başqa işə başlamayıbsa və namaz yerindən qalxmayıbsa, habelə namazı batil edən işlərdən, məsələn, qiblədən dönmək kimi görməyibsə, ehtiyat namazını qılmalıdır. Əgər başqa işə məşğuldursa, yaxud namazı batil edən işlərdən birini görübsə
və ya namazla şək arasında çox vaxt keçibsə, ehtiyat budur ki, ehtiyat namazını yerinə getirib, namazı da yenidən qılsın. Əgər ehtiyat namazında hər hansı rükünü artırsa, yaxud misal üçün bir rəkət yerinə iki rəkət qılsa, ehtiyat namazı batildir. Və bu halda namazın özünün yenidən qılınması ilə kifayətlənmək ehtimalı gözlənilir. Ehtiyat namazını qılmağa məşğul olan vaxt onun işlərindən hər hansı birinə şək getsə, bu halda onun məhəlli keçməyibsə, yerinə yetirməlidir. Amma məhəlli keçmiş olarsa, gərək öz şəkkinə ehtina etməsin. Məsələn, rükuya getməmişdən əvvəl həmdi oxuyub oxumamasında şək getsə, onu oxumalıdır. Amma rükuya gedibsə, öz şəkkinə ehtina etməməlidir. Əgər ehtiyat namazının rəkətlərinin sayında şək getsə, niyyəti çox tərəfə qoymalıdır. Amma əgər şəkkin çox tərəfi namazı batil edirsə, namazı əvvəldən başlamalıdır. Ehtiyat namazını isə qılmaq lazım deyil. Əgər ehtiyat namazında rükn olmayan bir şeyi səhvən artırıb azaltsa, əqvaya görə səcdəyi səhvi yoxdur. Əgər ehtiyat namazının salamından sonra onun hissələrini yaxud şərtlərini yerinə yetirib yetirməməsində şək getsə, öz şəkkinə ehtina etməməlidir. Əgər ehtiyat namazında təşəhhüdü və yaxud bir səcdəni unutsa, ehtiyat müstəhəb budur ki, salamdan sonra onu qəza etsin. Əgər bir şəxs ehtiyat namazı və bir səcdənin yaxud bir təşəhhüdün qəzası yaxud iki səcdə isə vacib olsa, əqvaya əsasən əvvəl ehtiyat namazını qılmalıdır. Namazın rəkətlərində gümanın hökmü yəqinin hökmüdür. Məsələn, əgər insan 4 rəkətli namazda namazı 4 rəkət qılmasını güman etsə, ehtiyat namazı qılmamalıdır. Amma əgər rəkətlərdən başqalarında güman etsə, ehtiyata əməl etməlidir. Hər halın məxsus göstərişi var ki, müfəssəl fiqhi kitablarda deyilmişdir. Şək, səh və gümanın hökmünün gündəlik vacib namazlarında və s. vacibi namazlarda heç bir fərqi yoxdur. Məsələn, əgər ayət namazında bir rəkətlə iki rəkət arasında şək getsə, iki rəkətli namazda şək batil olduğundan onun da namazı batildir.